Gənc heykəltaraş Jalə Əliyevanın hazırladığı Şəhid Xudayarın büstü sosial mediada maraqla qarşılanıb. Kreativliyi ilə seçilən heykəltaraşlıq nümunəsi şəhidimizin ifası ilə əlaqələndirilmiş şəkildə ərsəyə gətirilib. Qeyd edək ki, bundan əvvəl heykəltaraş Vətən müharibəsinin digər şəhidi Cəbrayıl Dövlətzadənin də büstünü hazırlayıb. Xudayarın ifasını eşitdirmədi hər kəs kimi və ondan təsirlənərək üstün işləmək, belə bir kompozisiya işləmək qərarına gəldim. Əvvəlki sənəti xanəndəlik olduğuna görə belə musiqinə əlaqələndirmək istəmişəm işi. Bundan sonra da bazardan gedib bir çox şəhidlərin üstünü hazırlamağı düşünürəm.